Bu günlər vətəndaşları dövlətə qarşı və vətəndaşları küçələrdə öz hansısa dövlət qurumlarının qarşısına çıxmasının günahkarı elə həmən millət vəkilləridir ki, çünki öz seçicilərinin problemləri ilə maraqlanmır və öz seçicilərinin problemlərini istər məclisdə, istərsə də dövlət rəhbəri olaraq siqnal dediyi o siqnalı ona çatdıra bilmir. Deməli, bu yerində döyülür. Və illərlə, 5 il müddətində, illərlə bir dəfə olsun o seçicisinə hesabat vermir ki, bu məclisdə mən 5 ildə yatdım, 5 ildə oturdum, 125 millət vəkilimiz var. Onların hər birisi ayrı-ayrılıqda problemləri formalaşdırıb, müzakirəyə çıxartsalar. Bugün vətəndaş hər hansı bir üsyana və yaxud da vətəndaşın hər hansı bir problemlər, işsizlik problemləri və yaxud da bank problemləri, bugünləri kommunal problemlər, bugün evlərin sənədləşməsi problemləri, bugün nikah problemləri meydana gəlib çıxmazdı. Çünki bunun günahkarı kimdir? Xalqın seçmədiyi millət vəkilləri. Yəni, icra başçısından xüsusi razılaşmış şəkildə, hansısa təyinat nəticəsində gəlib orada oturub və dövlət büdcəsindən ayrılmış pulu nəzarət etməyən millət vəkillərindən söhbət gedir. Bu günləri onlar bir dəfə də olsunlar məclisdə yəni çıxıb müzakirə, hər hansı bir mövzunun, hər hansı bir problemin qabardılmasını əgər demirsə də və onu vətəndaşa ki, vətəndaş, bəs sən mənim seçicimsən, mən sənin puran-puran problemlərini məsələn bu sesiyada işıqlandırdım. Bunlar bir də 5 ildən sonra çəmədanını vurur qoltuğuna, gəlir yalancı bir dənə də torbasını doldurur, yenə yalancı vətəndaşa boş vədlərlə üfürüb gedir. Bu da olur, yəni millət vəkilini vəzifə salayətdir. Millət vəkillərinin xalqın inkişafında və yaxud da millətin hər hansı bir sahədə tanınmasında, dövlətçiliyimizin inkişafı, dövlətimizin inkişafında hansısa bir rolu varmı? Yox.